Azərbaycan Respublikasının prezidenti tərəfindən 30 dekabr 2023-cü ildə imzalanmış və 19 yanvar 2024-cü ildə qüvvəyə minmiş qanunla Azərbaycan Respublikası Cinayət Məcəlləsinə 281-1 və 284-ci maddələr əlavə edilib. APA xəbər verir ki, Cinayət Məcəlləsinin 281-ci maddəsinə əsasən Azərbaycan Respublikasının ərazi bütövlüyünün parçalanmasına yönələn atributların və ya simvolların nümayiş etdirilməsi, yayılması, nümayiş etdirmək və ya yaymaq məqsədi ilə hazırlanması, əldə edilməsi, saxlanılması, daşınması və gəzdirilməsinə görə cinayət məsuliyyəti müəyyən edildi. Bu əməllərə görə 5 ildədək azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulur. Həmin əməllərin xarici təşkilatlar və onların nümayəndələrinin tapşırığı ilə törədilməsi isə 7 ildən 12 ildək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılacaq. Cinayət məcəlləsinin yeni 284-cü maddəsi isə müharibə vaxtı və ya döyüş şəraitində Azərbaycan Respublikası Silahlı Qüvvələrinin şəxsiyyətinin hərbi silah, sursat və ya hərbi texnikasının hərəkəti yaxud dislokasiyası haqqında məlumatların yayılmasına görə cinayət məsuliyyəti nəzərdə tutulur. Bu əməlləri törədənlər 3 ildən 6 ilədək müddətə azadlıqdan məhrum etmə cəzası ağır nəticələrə səbəb olduqda isə 5 ildən 8 ilədək müddətə azadlıqdan məhrum etmə cəzası ilə üzləşəcək. Qeyd olunan cinayətlərin ibtidai istintaqının aparılması Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinə həvalə olunur.